Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 6 mərtəbəli bina 5-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 54 kvadrat metrdir. Bir otaqdan iki otağa düzəlib. Sanitar qovşaq bir yerdədir. Metlaq olan yerlər istipoldur. Mənzilin bütün otaqlarına və mətbəxinə pəncərə düşür, yəni birinci gün işığı. Bura yataq otağımızdır. Mənzilimiz qəşəng zövqlə təmir olunub. Bura mənzilimizin zalıdır. Zal da genişdir. Qiymət sonda deyiləcək. Burada mənzilin mətbəxi. Mətbəxin qarşısında eyvan var. Gördüyünüz kimi mətbəxin də pəncərəsi var. Birinci gün işığı düşür, zalın da, yataq otağının da. Mənzilimiz parka baxır. Mənzilin qiyməti 72.000 manat. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Səhifədə nömrəmiz qeyd olunub. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.